Ölkəmizin ən gəzməli, görməli yerlərindən biri də ikinci böyük şəhərimiz, Azərbaycanın tarixi və mədəni paytaxtı Gəncədir. Avropa oyunları zamanı ölkəmizə gələcək turistlərin bu bölgəyə də səfəri təşkil olunacaq. Paytaxt Bakıdan gələn yol və şəhərin şəhər istiqamətindən girişində qonaqları böyük Gəncə qapıları salamlayır. Tarixi Gəncə qalasının rəmzi olaraq inşa olunan bu qapılar həm şəhərin əzəməti, həm də minillərlə ölçülən tarixindən xəbər verir. Gəncə qapıları simvolik olaraq tarixi Gəncə qapılarının eskizləri əsasında hazırlanıbdı. Həmin qapılar 1063-cü ildə hazırlanıbdı. Eyni adlı qala qapıları arxeoloji və etnografiya muzeyi abidə kompleksinin içərisində isə Tunç dövründən günümüzə qədər qorunub saxlanılan müxtəlif dövrləri əhatə edən və eyni zamanda müxtəlif sahələri əhatə edən qiymətli eksponatlar qorunub saxlanılır. Yəni dulusçuluqdur, xalçaçılıqdır, miscəlikdir, dəmirçilikdir. Şəhərin giriş qapısından sonra qonaqların dayanacağı ilk ünvan dünya ədəbiyyatının klassiklərindən olan Dahi Nizami Gəncəvinin məqbərə kompleksidir. Dahi şairin xatirəsini əbədiləşdirilməsi məqsədi ilə 1947-ci ildə ilk dəfə qəbr üzərində məqbərə inşa edildi. Bura Nizami Gəncəvi məqbərəsinin qarşısında inşa olunmuş muzeydir. Nizami Gəncəvin adını daşıyır. Muzeyimizdə Nizami Gəncəvi yaradıcılığını özündə əks etdirən eksponatlar sərgilənir. Gəncəyə gələn turistlərin ən çox diqqətini çəkən məkanlardan biri də Butulkalı ev adlanan bu tikilidir. 1967-ci ildə 48.200 hissəsindən istifadə olunmaqla tikilən bu evin maraqlı tarixçəsi də var. Deyilənə görə ev sahibi bu qeyri-adi tikilini Böyük Vətən müharibəsindən qayıtmayan qardaşının xatirəsinə inşa etdirib. Şəhərin düz mərkəzində yerləşən Şah Abbas Cümə məscidi də Gəncənin əsas atributlarından sayılır. 17-ci əsrdə inşa olunan bu qədim memarlıq abidəsi Sovet illərində uzun müddət qapalı qalıb. 1990-cı ildə isə yenidən ibadətə asılaraq öz təyinatı üzrə istifadə olunmağa başlayıb. Sonuncu Gəncə xanı Cavad xanın türbəsi də məhz şəhərin baş məscidinin həyətində yerləşir. 1804-cü ildə Çar qoşunları ilə mübarizədə qəhrəmancasına həlak olan sərkərdənin məzarı üstündə türbə 2003-cü ildə inşa olunub. Burası 3 əsrədək yaşı olan Xan Bağdır. Şəhərin əsas istirahət məkanı olan bu parkın yaşı 3 əsrə qədərdir. Parkdakı çinarların isə yaşı 100 illərlə ölçülür. Park həm də zəngin bitki örtüyü ilə tanınır.